Xanım Zeynəbin xütbələrinə baxın. Bütün tarixçilər qeyd edir ki, iffət qarışıq şücaət var idi Həzrəti Zeynəbin xütbəsində, xütbələrində. Səviyyəsinə bax Həzrəti Zeynəbin necə vüqarla, izzətlə dayanır. Hətta çıxışlarına baxırsan qəribə bir şeydir. O qədər ki sinəsinə dağ çəkilib atifi səhnələri görməsən, deyərsən ki, şəhadətinə də İmam Hüseynin belə bir qədər başqa cür yanaşır xütbələrdə. Deyir, şəhadət bizim üçün təəccüblü deyil. Bizim elə işimiz şəhid olmaqdır. Bizim ailəmizin şərafəti bundadır. Ona da bir qədər İmam Hüseynin şəhadətinə də bir qədər o qədər dözümlü yanaşır ki, nəuzubillah bəziləri elə bilər ki, etinasızdır hətta yəni. Bu baxışdan baxanda. Hərçənd ki, bazı kimi imamını sevən bir adam kimi qəlbinə dağ çəkilir. Amma iffətin səviyyəsinə bax, o qədər izzətlidir. Bimara eytu illa cəmila. Mən gözəlliyi gördüm, mənə tənə vurma. Şəhadət deyib bizim adətimizdir. Şəhid olmaq bizim adətimizdir. Bizim uşaqlar doğulandan şəhadət arzusu ilə yaşayır, şəhid olmaq eşqi ilə yaşayır. Yezidə qarşı necə etinasız yanaşır. Heç elə bil adam görmür gözünün qabağında. Vaxtınız olsa xütbələri oxuyun. Həm Kufədəki xütbəni, həm İbn Ziyadın məclisində, həm Yezidin məclisində. Mən bir dəfə bir hissəsini şərh eləmişəm burada. Başdan ayağa izzətdir, başdan ayağa iffətdir, şərafətdir. Deyir Allaha həmd olsun. İbn Ziyad deyir. Xanım Zeynəb daxil olan kimi qalib sən ged otur yerində də məğrur otur. Yox, biz içdən görürlər axı rəzildilər. Artıq Zeynəb ora daxil olanda görür ki bu məğlubdur. Əsir qolları bağlı bir qadın tək başına bunlara qələbə çalıb. Kufədə artıq sözünü də danışıb daxil olur. Deyir baxır deyir Allaha həmd olsun ki yalançı oğlu yalançını İmam Hüseynə deyir. Yalançı oğlu yalançını öldürməklə onu rüsva elədi və bizi əziz elədi. Belə bir söz deyir Həzrəti Zeynəb. Baxır deyir, innəmə yəftəzihul facir və yəqzibul fasik və hum qeyruna səkilətkə ummukə yəbnə mərcanə. Deyir, fasik rüsva olar. Facir rüsva olar, fasik yalan danışar və o biz deyilik, anam matəmində ağlasın, ay mərcanənin oğlu. Mərcana onun üzr istəyən pozğun anasının adı idi. Orada Həzrəti Zeynəb məhz bu ifadəni işlədir. Deyir, azğın adam rüsvay olar. Fasik adam yalan danışar ki, o biz deyilik, ay Mərcanənin oğlu. Bilirsiniz necə deyir, nərə çəkməyə başlayır. Aciz adamın fəryadıdır. Qolu bağlı qadının iffətinə, izzətinə, şərafətinə baxın. İffətin nəticəsidir ki, insan riza məqamına gəlir çatır. Biz niyə? Gözü tox adamdır, iffətli adam gözü toxdur. Ona görə də hər nə olsa razı olur. Az göz adam imtina edəndə gözü qalır onun yanında, amma olsaydı, yesəydim, yaxşı olardı. Allah bizə başa salır ki, gözün gördüyün şeylərə biraz naz elə. Hamısı sənin üçün yaradılıb, gəlib düşəcək ayağının altına, biraz naz elə, gözü tox ol, iffət budur. Bəzi adamlar var, imtina edir, amma acıq qalır içində ki, niyə qoymur Allah? Bu acığı içində qalır, o acıq biz sonra nə oyunlar çıxardır insanın həyatında. O acıq aqressiya doğurur. İffətsiz adamın, şəxsiyyətsiz adamın dinə əməl eləməsi çox təhlükəlidir. Çox-çox təhlükəlidir. O dosta qarşı hədd tanımır, o dosta şücaətini göstərir, o hər bir şeyi özünə məqbul bilir. Çünki şəxsiyyətində bir rəzillik var, bir alçaqlıq var. O qadağalara riayət edir, amma alçaqlığını həll edə bilmir. Onun içində o qadağalara riayət eləməyin nəticəsində bir qəzəb toplanır ki, bir gün partlayır kiməsə qarşı. Heç vaxt qəzəbinin ünvanı da düz deyil. Bilmir qəzəbini harada sərf eləsin. Bilmir, o zəif insandır, aciz insandır. Əsas odur ki, insan şəxsiyyətini qorusun, günah deləsə, içində bir, necə deyim o,
səviyyə saxlamaq mı deyim, izzət, şəxsiyyət saxlamaq olsun ki, yəni indi büdrəmək başqa şeydir, bir də var üstünə hərisçəsinə qasasan günahın, aşağı dərəcəli meyllərin. İffətli adam həmişə şaddır, çünki itirəcək bir şey yoxdur. İtki hesab etmir özü üçün. Ümumiyyətlə, dinin bir qızıl qaydası var ki, hər şeyi çalış ki, içdən həll eləyəsən, kənardan yox. İffətli adam şaddır. Bəzən dilləri, nə üçünsə olursa olsun, əsas güləsən, səhv sözdür bu. Bəli, deyiblər, hərdən bir-birinizin könülü şad eləyin, bir anekdot danışın, bir nə bilim mən, lətifə danışın. Amma bunun üçün nə üçün, deyil mi, vəqqəti təskinliyi üçün. Adam var, çox dərddir, dərdini tənzimləyə bilmir. Deyil mi, möminlər, gedin ona bir zarafatdan, bir şeydən danışın, bir qədər təskinni verin ona, bir qədər sakitləş, ağrı kəsici kimi. Amma köklü həlli deyil. Bir siz adam var, mahnı səsi gələn kimi oynayır. Onun üçündür ki, içində bir qəm var ya əslində. Çox şad olan adam əl qaldırıb oynamağa ehtiyacı olmaz. Fikir vermişsiniz, gəlinlər qabaq ağır oturardı, indi yox da. İndi hamıdan birinci o düşür meydana. Gəlinin bir ağırlığı olardı. Mənası bir üstünə deyir də, mən, elə şadlıq mənim üçündür də, bu mənim toy günümdür. Sizin ehtiyacınız var mənə görə qol qaldırasınız. Mən də qol qaldırmaqla sevinməyə ehtiyacım yoxdur. Mən elə içdən sevinirəm ki, bir ailə sahibi oluram. Bir ağırlıq var idi. Din deyəndə ki, şadlıq möminlərə bu şəkildə deyir ki, hər gələn səs, hər tərəfə meyllənib oynayasan, oxuyasan, bu deyil şadlığın qaynağı. Şadlığın qaynağı içdən gəlməlidir. İçəridən gəlir şadlıq, sevinç. Əl-fəzailu ərbəətu əcnas, ələl-əsəlam buyurur. Buyurur, fəzilətlər dörddür, sözümü bitirirəm. Fəzilətlər dörddür. Bir, hikmət, iki, ədalət, üç, qüvvət, dörddə iffət. Dörd fəzilətdən başqa fəzilətlər doğur. Ona görə ələl-əsəlam buyurur ki, əmfusuhum afifə. Başqa hədistə buyurur ki, dəlilu qeyrətir rəcul iffətuh. Deyir, kişinin qeyrətinin dəlli onun iffətdə olmasıdır. İffətdə adam qeyrətini qoruyar. Başqalarının qeyrətini və öz qeyrətini. Hamıya qeyrətlə yanaşır. Sözümün nəticəsi, Allah peyğəmbər göndərir 124 min dənə. 124 min nəfər peyğəmbər insanlara tərəf göndərir. Ged onlara dinən ki, mənim üçün çox dəyərlisiz. Dəyər özü, şəxsiyyət özü qoruyur. Vəssalam. Allah peyğəmbərlərinə bu mesajı bizə çatdırır ki, mənim bəndələrimə de ki, onları öz ruhumdan üfürmüşəm, öz ruhumdan yaratmışam. Onlar mənim üçün çox dəyərlidir, dəyərlərini ucuz satmasınlar. Peyğəmbərlərin sözünün xülasəsi budur. Namaz qıl, namazın mənası budur ki, mənə əyil, başqasına əyilmə. Oruç tutmaqda bir gözü toxluq var, bir səviyyə var. Hər bir dinin hökmündə tərcümə eləyə bir cümlə ilə, dini bir cümlə ilə müxtəlif şəkillərdə ifadə etmək olur. Bir cümlə ilə. Müxtəlif şəkillərdə bir cümlə seçib dini bütün ifadə etmək olar. Bu cümlə də ki, bugünkü mövzumuz uyğundur, dinin cümləsi budur. Bütün Quran ayələrini, hədisləri topla bir yerə, Allah elçilərini göndərir ki, ged onlara, de ki, siz dəyərlisiz, səviyyəlisiz və öz dəyərinizi, səviyyənizi qoruyun. Cənnətdə səviyyəli və özünə qiymət verən adamların yeridir. Cəhənnəm zəlil, rəzil, alçaq insanların yeridir. Siz cənnətə layiqsiz, çünki siz dəyərlisiz, qiymətlisiz, sizi mən yaratmışam, yaratdıqlarımın başının tacısız, öz statusu qoruyun, özünüzü dəyərdən salmayın. Dinin tərcüməsi bundan ibarətdir, bu kəlamının Həzrət Əlinin tərcüməsini bitirdi. İnşallah Allah ömür versə, gələn cümə növbəti kəlamını Həzrət Əlinin həmmam xütbəsinin davamını təhlil edərik. Allah bizə ömür versin ki, bu xütbəni başa çatdıra bilək. Bizdən yadigar qalsın gələcək nəsillərə bu xütbənin təfsiri. Çünki burada çox faydalı nəsihətlərdir. Nəsihət də demək olmaz.
vəsflərdir ki, bütün insanlar üçün faydalıdır və dəyərli insanların xüsusiyyətləri bu xütbədə özünü